Əslində bu bizi təəccübləndirmir. Çünki Amerika Birləşmiş Ştatları davamlı olaraq insan haqları, demokratiya pərdəsi altında müdaxilələri bu və ya digər istiqamətlərdə keçirməyi adət halına alıb. Və amma nəzərə alsaq ki, Azərbaycan bu bölgədə marionet statusu olmayan, tam mənada müstəqil siyasi, iqtisadi gücə sahib olan dövlətdir. Və Amerika Birləşmiş Ştatlarının özündə də tədricən bunu aydın formada başa düşürlər. Məsələn, elə ötən gün Amerika Birləşmiş Ştatlarının dövlət katibinin Azərbaycan prezidentinə zəngi və orada Azərbaycanın sülh prosesinə münasibətdə dəstəyin ifadə olunması bu bir daha Vaşinqtonun tədricən reallığı başa düşməsini göstərir. Amma digər tərəfdən də Amerika sanki bir balans saxlamaq istəyir. Amerika sanki özünün marioneti olan Erməni diasporunu itirmək istəmir. Bu mənada seçkilərlə bağlı. Məhz bu mənada həmin o senatorlar, o muzlu senatorlar, bu açıq mənada biz onları muzlu senator deyə bilərik. Hansı ki, onlardan daha fəal olan Menendezin erməni diasporundan nələr alıb verdiyi bəlli oldu. Bəli, elə onlar da erməni lobisinin əsas üzvləri deyilir. Eyni yerdən qidalanırlar bunlar və bəli, eyni yerdən qidalanırlar və bunların da eyni formada bəyanatlar verməsi bu bir dalğa kimi də xatırlayırsınızsa bu günlərdə Avropa İttifaqında bu ilin iyul ayında Avropa Şurasının aidiyyəti işgəncələr əleyhinə komitəsinin bəyanatına bir də istinad edilmişdi. Yəni, bunlar sadəcə Azərbaycanın üzərinə bir təzyiq mexanizm kimi bu şeylərdən istifadə etmək istəyirlər, amma artıq illərdir buna şahid oluruq. Buyursunlar, gəlin baxaq görə Azərbaycanda insan haqlarının vəziyyəti ilə bağlı. Amerika Birləşmiş Ştatlarında hər il 1000-dən artıq polis zorakılığına məruz qalıb ölən insan var, vətəndaş var. Bundan başlayaq da, Amerika Birləşmiş Ştatları öz gözündə tiri görməyib, başqasının gözündə niyə tük axtarır ki? Bu arada elə o toxunduqları əsas məqam elə maraqlıdır ki, hərbi əsirlər və siyasi məhbusların vəziyyəti ilə bağlı. Yəni onlar bu məsələni gündəmə gətirməklə nəyin nail olmağa çalışırlar əslində? Hansısa bir azadlıq mı istəyirlər? Əslində bu çox maraqlı məqama toxunursunuz. Biz buna bayaqki sualda əslində cavab verməli idik. Məsələ ondan ibarətdir ki, Amerika Birləşmiş Ştatları terrorçuluqla, təhlükəsizliyə təhdid törədən amillərlə mübarizə üçün 10 min kilometrlərlə məsafə qət edib əməliyyatlar keçirdir. Biz bu bölgədə, Cənubi Qafqazda terror sistemini zərərsizləşdirmişik. Bölgə üçün təhdid olan o xunta rejimini biz çökdürmüşük. Bölgədə separatizmə son qoymuşuq. Bugün Amerika Birləşmiş Ştatları həmin o separatçı dırnaqarası liderləri hərbi əsirlər kimi qələmə verirsə və yaxud da ki, siyasiləşdirirsə, bu deməkdir ki, həmin dövlət terrora dəstək verir. Yəni? Mən əminəm ki, Amerika Birləşmiş Ştatları bu mövqeyin üzərindən bir daha keçəcək. Çünki bu bölgədə əməkdaşlıq məzunda yanaşsaq, Amerika Birləşmiş Ştatlarının Azərbaycandan daha köklü əməkdaşlığa malik olduğu ikinci dövlət yoxdur və bərabər hüquqlu. Bu mənada onların əslində hansısa siyasi figur kimi və yaxud şəxsiyyət kimi tanınması cəhdləri bu özündə Amerika Birləşmiş Ştatlarının özünün ifşasıdır. O ki, qaldı real hərbi əsirlərlə bağlı Azərbaycanın mövqeyi aydın olub. 7 dekabrda bununla bağlı konkret addımlar atılıb və Azərbaycanda hazırda bununla bağlı bir problem yoxdur bir mənalı şəkildə.